Mən Füzuli rayonunun sakini Əliyevə Taleh Əlioğlu. Yaşadığım yer hal-hazırda budur. Ayın 7-si 4-cü ayın 7-si 2020-də külək, əsən külək əlaqədar evin dam örtüyün atıb müraciət eləmişəm kənd sevetinə Hüseynov Aysəf Qəhrəmanoğlu öz nümayəndəsi ilə gəlib evi axtılaşdırıb baxıb görüb ki çiy kərpişdəndir, yağan yağış üstündədir. Onu axtılaşdırdı. Axtını mən göndərdim birin Qaradiz rayonuna. Orada baxan olmadı. Zəng elədim Hövqaliyə 112-yə zəng elədim. 112 yönəltdi icra başçısına. İcra başçısına yönəltdi. İcra başçısı da getmişəm 3 dəfə qəbulunda olmuşam. Orada olan zamanı mənə heç bir yalan ifadələrlə axırıncı dəfə getdiyim gündə nömrəni aldı ki, səni nazirliyi ilə bağlayıb nazirlikdən kömək ummaq şərti ilə. Nömrəmi aldı, alandan sonra mənə bir cavab vermədi, mənə bir köməkdarlıq etmədi. Sizdən artıq dərəcədə xahiş edirəm, mənim yaşadığım ev bax buradan ibarətdir. Sizdən artıq dərəcədə xahiş edirəm, bu çəkdiyim video ilə mənim ev şəraitimi nəzərə alasınız. Evimin çiy kərpişdən olmayaraq baxmayaraq, bu da buradan o tuşdan yarılıb, su tökülüb, ləkələrin hamısı qalıb, içəri göl idi. Bir ay ərzində mənim başıma yağışlar yağırdı. Sizdən artıq dərəcədə xahiş eləyirəm, mənə köməkdarlıq eləyəsiniz. Mən öz haqqımı tələb eləyirəm. Mən Ala Aliyevdən müraciət elədim, mənim şikayətimə baxmadı. Sizdən artıq dərəcədə xahiş eləyirəm, mən öz haqqımı tələb eləyirəm ki, yəni bu vəziyyətdə yaşayıram. Sizdən artıq dərəcədə xahiş eləyirəm. 4 uşaqla, birinin ürək pusulu var. Mən çatdıra bilmirəm. Hal-hazırda düzdür, sosial allam, yardım pulu allam. Onlarla mən bunları təmin edib bir yerə çıxarda bilmirəm. Sizdən artıq dərəcə xahiş eləyirəm, mənim adımda ev yoxdur. Sizdən artıq dərəcə xahiş eləyirəm, buna baxasınız.